Hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq. Ermənilər əsgərlərinin Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində təxribat törətməsi məqsədi ilə hərbi avadanlıqların alınmasına dəstək olmaq üçün insanlardan vəsait topluyurlar. Konkret Az xəbər verir ki, bu barədə erməni fəal Miki Abadalyan Telegram hesabında paylaşım edib. Vəsaitin yığılması və terror aktının tezləşdirilməsi üçün Rusiyanın Sberbank bankında hesab açılıb. Sosial şəbəkələrdə erməni vətəndaşlarına müraciətlər edilir. Abadalyan qısa müddət ərzində 125 min rubl civarında vəsaitin toplandığını açıqlayıb. Bu çağırışdan sonra Rusiyada yaşayan azərbaycanlılar Sberbanka müraciət edərək Azərbaycan ərazilərinə zərbə vurmaq üçün hərbi avadanlıqların alınması məqsədi ilə vəsaitin toplanmasına icazə verməmələrini tələb ediblər. Həmçinin bildirilib ki, bank hesabında bu məqsədlə vəsait toplamaq Rusiya Federasiyası qanunvericiliyinin pozulmasıdır. Sizdən xahiş edirik, bank hesabına pul yığılmasının qarşısını almaq istiqamətində təcili tədbirlər görəsiniz. Rusiya sülh məramlılarının Ermənistan və Azərbaycan arasında sülhü təmin etmək üçün şərait yaratdığı günlərdə belə hadisələrin baş verməsi Rusiya tərəfinin səylərinə kölgə salır deyə müraciətdə bildirilir. Qeyd edək ki, erməni bloger Miki Abadalyan artıq toplanan vəsaitə hərbi cihazların alındığı və erməni əsgərlərə çatdırıldığı haqda məlumat paylaşıb.